Dünyanın ən maraqlı, ən qəribə hadisələri. Çoxu Guinness'in rekordlar kitabına düşüb. YouTube Yasemin ətri dünyada baş vermiş ən qəribə, ən maraqlı hadisələri təqdim edir. ABŞ-ın ən çox satan qəzeti olan USA Today'in 5 dəfə Pulitzer mükafatına namizəd göstərilən müxbiri Şah Kelly'nin hilərcə izlədiyini, irəli sürdüyü beynəlxalq hadisələrlə bağlı yalan xəbərlər yazdığı ortaya çıxmışdı. Şah Fin adlı Macaristanlı adam yoldaşını qorxutmaq üçün özünü asmış pozası verir. Evə gələn yoldaşı ərini o halda görəndə özündən gedir. Qapını açıq görən qonşu qadın içəri girəndə iki meyit görüb evi soymağa başlayır. Dəyərli əşyaları topladıqdan sonra çıxarkən şax qadına bir təpik vurur. Qonşu meydin canlandığını fikirləşib qorxudan ölür. Britaniya adalarında duman adi hadisədir. Amma iki Şotlandiya komandasının görüşündə baş vermiş hadisə qeyri-adidir. Duman o qədər artmışdı ki, futbolçular uzun müddət topu axtarmaq məcburiyyətində qalıblar. Həmin vaxt hakim elə gəlib ki, sanki meydançada lazım olduğundan çox futbolçu var. İlk növbədə o, ehtiyat skamyalarına qaçıb, ora boş idi. Hakim dərhal oyunu dayandırıb. Məlum olub ki, meydançada eyni anda 30 oyuncu var imiş. Kenyada maraqlı hadisə baş verib. Burada 20-yə yaxın kaftar hamili olan və tezliklə doğmalı olan zebraya hücum edib. Qəfildən 20-yə qədər kaftarın ortasında olan zebra qaça bilməyib və vəhşi heyvanlara yem olub. Fotoqraf Mark Molbunun təxminən 20 dəqiqə davam etdiyini deyib. 20 kaftarın hamilə zebranı parçalamasını sona dək izləyən fotoqraf bildirib ki, bu həyatında gördüyü ən təsirli hadisələrdən biridir. Şotlandiyada 50 yaşlı qadın yuxudan durduqda öz ana dilində qeyri-adi danışdığını hiss edib. Məlum olub ki, bu Cənubi Afrika ləhcəsidir. Halbuki qadın heç vaxt Cənubi Afrikada olmayıb və bu dili ümumiyyətlə bilməyib. İzlədiyiniz üçün təşəkkür edirik. Yasəmən Ətri YouTube kanalına abunə olmağı unutmayın.